Bu verilişdə düyməni cəld sıxana, mahnını tez tapana, sözü göydə tutana, əşi hər şey bir yana. Meloman efirdədir! Bəli, tamaşaçılar, ekrana bir balaca yaxın eləşin. İlk iştirakçımızı sizlə tanış edəcəyəm. İlk iştirakçımız digər iştirakçılara qaranlıq qalan mahnıları aydınlığa çıxartmağa çalışan Jose Bernardo! Növbəti iştirakçımız sarı-sarı kimin yarı? Aktrisa Nuranə Həmidova! Üçüncü iştirakçımız kimdir? Üçüncü iştirakçımız bir çox sənətçilərə futbolda dərs keçən gənc ifaçı Pərviz Abdullayev! Elə isə çox danışmaq istəmirəm. Birinci tur başlasın! Deməli belə, əhval ruhiyyə yerində. Yaxşısınız? Əla, yüksək səviyyədə. Birinci turumuz nədən ibarətdir? Mahnılar səslənəcək, musiqilər səslənəcək. Kim tez düyməni sıxıb cavab versə, o da bizdən 10 xal qazanacaq. Deməli belə, əgər düyməni sıxıb düzgün cavab verməyən şəxs, bir mahnılıq, bir musiqilik cərimə olunur, bir addım geridə gözləyir. Aydın oldu? Aydın oldu. Başlaya bilərik? Başlayaq. Başlayaq. Aha. Darıxmışam, qoca, sənin üçün. Kim üçün darıxmısınız? Hə, mahnının adını deyirsiniz. Bəli, mahnının adı. Düzdür! Bravo! Bulaq da bulaq! Can, can. Bəli, halal olsun, çox gözəl. Mən çıxacaq, burada nə var? Utanacaq. Darıxmışam sənin üçün. Bəs üçünüz də bilirdinizsə, niyə siz düyməni? Gentilmen, bəli. Gentilmen, indi finala yaxın deyəcəm o gentilmeni. Qırdın gedəcək, onu da deyəcəm sizə. Hələ darıxmayın, təzə başlamışsınız hələ. Hə, növbəti musiqimiz səslənsin. Deyəsən, tuta bilmədiniz mahnını, bəq qaçır. Üç nəfərə bir dənə mahnını tuta bilmirsiniz? Yox. Tuta bilmədiniz mahnını, bəq qaçır da. Tuta bilmədiniz. Tut da, ay Pərviz, tut. Yeməli tutdan demirəm. Pərviz ələbi indi qoşur o mahnını. Biz qrafdan basmadan onu bilirik. Tapa bilmədiniz. Elçin Cəfərov onun ifasında tut adlanırdı bu mahnı. Tut adlanırdı. Tuta bilmədik. Ay, bir o. Növbəti mahnını görüm, tuta biləcəksiniz. Getdik. Səslənsin. Xarici estradadandı. Onu da nəzərinizə çatdırın. Aha. Beyoncé. Hola. Hola. Mənə deyirsən? Hola. Mahnının adı nədir? Beyoncé, səhv eləməmsə, hola. Bəlkə ola bilmək. Elə, ola. Ola bilər. Bəlkə... Ola bilər. Axır Beyoncé dedin də. Beyoncé. Əslində ola deyildi, halo idi mahnın adı, halo. Halo. Hərif söhbət edirsən. Onlarda da var da, halo olu, nə var, nə yox. Onlarda da var bir şey. Sən mənə hərifləmək istəyirdin deyəsən, hərif söhbəti deyə. Bəli, düzdür. Bernardo da 10 xal qazandı. Bernardo 10 xal, Nuranə 10 xal, Pərviz ələ baxır. Gözləyir. Sıfır xal. Pərviz, gülürsən, mənə də güldü. Bir dənə bir səs yarmışdı. Gülümə günəm, mənə də gülümə gülümə. Ay, Pərviz, davam edirik. Növbəti musiqimiz səslənsin. Bunlar nə qədər ki mahnını tapırlar. Fürsətdən istifadə edib, buradan dost tanışma salam göndərəm. Siz deyəsən, bura musiqi dinləməyə gəlmişsiniz. Oradan uşaqlara bir çaydan, yeməkdən gətirin. Tamısı tanış gəlir, indi... Tanış gəlir. Mən deyə olur, elə adam. Bir də görürsə, tanış gəlir, amma adını tapa bilmirəm. Bilməm, bu qardaşı harada görmüşəm. Bu əsas tema deyil də, bu proyekrış hissəsidir, ona görə. Aha. Qəvvəlidir. Əslindən belə baxanı, Pərviz bizdən daha yaxşı bilir. Bu, çox uzun gecədir.
Zabunu Qubuş oxuyur. Ha, ay sağ ol. Görürsən. Bəli. Görürsən. Bəli. Qubuşun ifasında uzun gecə. Növbəti musiqimizə keçid alaq. 5-ci musiqimiz səslənsin. Aha, aha, Pərviz, buyur. Pərvizin ışığı yandı. İşıqları açmasaq. Все в твоих руках, и даже я. Бәли, бәли. Бәли, ребята, басаслар. Он. Он. Дүзді. Пәрбейз бізді 10 хал қазанды. Өзің дізі сәлігәлі кедірі. Бернардо, сәді неше қалды? 10. Гәл чейініме қон. Бәли, баштыр. Дом елейді, нөбәті манымыз. Мүзігімі сәстенсін. Kara geceler söyle, güneşin özüne söyle, koy eşitsin bütün dünya. Düzdü! Her biri sen durup durup insan postan. Gözlüyordum da biraz yokluyordum kavanda yolda kaldı. Bəli, Pərviz 20 xal, Nurane xanım 10, Bernardo 10. Qondum. Bəli, devam edirik növbəti mahnımız səslənsin, 7-ci mahnı. Belə geçsə, deyəsən, mahnıları çıxıb özüm tapacaq. Aha, aha. Nurane xanım, düz deyirsiniz, düz deyirsiniz. Nəsə, dodaqlarınızdan oxudum ki, serialdan dediniz. Hansısa serialdan da dediniz. Nəsə, elə bir şey işitdim sizdən. Aha. Kraç, o isə... Bir umuddur hep. Ne güçlü mahnıdır ha kardeş. Hangi hardan neydi bu? Hardandı. Hardan bile ya bu mahnı. Bəli. Turet gibi mahnı Azerbaycan'da sağ. Növbəti musiqimiz səslənəcək Brazilya seriallarına ait. Domi. Julio Cesar Guerrero'dan bir növbəti mahnı. Vika da buradadır. Vika da buradadır. Bəli, növbəti musiqini dinləyək. Her gece her akşam sen enlanay day nanay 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 nanay. Oralarda fırlat diye kapatacaksın. Biraz da gez. Yumağın zümzüm elemeye lazım için ben de ileyerdim onu yani. Yok el ele ele. Eğer ele ifa ile edersen sen kalmasını vereceğim. Nay nanay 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 nanay. Beşen sözleri var. Ülvi Kılınç. Nanay nanay. Bu benim adım ifa çıkan. Ülvi Kılınç. Ülvi Kılınç. Değilsin. Yoksa yok. Şey ilə də, kimləsə duetdir. Ya, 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 ya. Zülfiyyə xan Babayeva. Hər gecə, hər səhər. Düzdür! Mən qıraqda... Amma Nurane xanıma xal yazılmır. Pərvizə də cərimə düşür. Bir attım geridə. Nurane xanıma da xal yazılmır. Çünki Pərviz düyməni ilk xanlardan biriydi. Bəli, ona görə də Nurane xanıma xal yazılmır. Növbəti musiqimiz səslənsin. Papi gel. Ay Bernardo, ne oyun çıkartırsan? Buyur. Ben dedim. Aha. Ama papi gel. Barbie. Barbie gör. It's fantastic. Barbie gör. Ama papi gör. Barbie'yi hanım tapmalıydı. Düzdü. Bu bizim sağlığımızı mı almış? La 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 la. Bəli. Üç. Musiqimiz qalıb səslənməyən, ehtiyatda olun, diqqətdə olun, hörmətdə olun, izzətdə olun. Qulaq asın ifalara. Əsas da Nurane xanıma lazımdır ki, tapsın. Çünki Bernardo 20 xal, Nurane xanım 10 xal, Pərviz bəy də 20 xal. Hələ ki, Nurane xanım geridədir. Növbəti musiqimiz səslənsin, 10-cu musiqimiz. İndi bildim, indi. Nəyi bildim? Qalbim səninlə dindi. Mahnı indi bildim. Aha. Gördüm. Düzdü! 30 qal. Pərviz Abdullayev qazandı. Nurane xanım 10, Bernardo 20 qal. Xayyam İstanov. Yox, Aflas Bağırı. Yox.
Abbas Bağırıb oxuyur. Bağ Pərviz. Xeyr. 30 xal qazanmısan? İndi olacaq mı da 100 xal? Ailəmi qatmayın bir-birini. Bu dəqiqə 15-i götürəcəm. Pərviz, Pərviz deyir Xəyyam İhsanov, düzdür? Bəli, bəli. Mən sizə deyirəm Abbas Bağırıb. Siz də deyirsiniz Abbas Bağırıb. Aha. Gəlin belə elə. Sən nə deyirsən? Hərəsindən 10 xal götürün verin mənə. Elə belə ayrı bir dənə adı ilə də. Bəli, Pərviz düz demişdin, Xəyyam İhsanov. Davam eləyirik növbəti musiqimiz. Mahnımız səslənsin, 11-ci musiqimiz. Taranira perivanım, dararara dayray. Sibelcan Perivan. Sibelcan nə divanı? Perivanım. Ha, ha, ha. Elə bildim, hansısa şirkətin adısa divan bıraxmışsın. Beri divanım. Belə divanım, belə də kreslon var. Hələ ki, rünçəri taxtıma da baxın. Bəli, devam edirik. Pərviz 40 xal qazandı bizdən. 20. Jose Bernardo. Beliş başlayan hələ centilmenlikdən danışırdı. Ha, çox. Mən görürüm, bilmişsiniz, ona görə baxıram. Sonuncu. Musiqimiz səslənir, 12-ci musiqimiz səslənsin. Diqqətli olun, Nurani xanım. Bernardo'nun işığı yandı, buyur. Tapırdı da gülçü. Nə mağnısıdır, heç mən bilmədim bunu. Dilbərin, dilbərin. Düz deyir, ya. Gəl. Sən deyəsən, bunu Afrikan dilində oxuyun. Gəl qulaq asan görək. Qulaq asan. Gəl qulaq asan görək. Belə dilbərim ol, hara qurbalım. O deyildi. Mahnının ismi Sözünə Qurban. Sözünə Qurban. Bəli. Sözünə Qurban. Kim oxuyub, kim ifa eləyib? İlqar. Muradı. İlqar Muradov. Muradov, bəli. Bernardo, 20 xal. Nurane xanım, 10 xal. Pərviz bəy, 40 xal. Birinci turun ikinci hissəsi də var hələ. Bəli, Nurane xanım, solmağa dəyməz. Çalışın, ikinci hissədə yaxşı xal toplayın ki, ikinci tura keçid ala biləsiniz. Birinci turun İkinci hissəsindəyik. Hazırsınız? Monitora baxaq. Monitorda bax, xanalar görürsünüz. Hər xananın qabağında görürsünüz. 10, 20, 30, 40 xal var. Əgər, məsələn, Rübabə Muradova desəz, desəz ki, Rübabə Muradova 10, düz tapsaz 10 xal qazanacaqsınız. 20 desəz 20, 30 desəz 30, 40 desəz 40. Bu turda, Pərviz bəy, sizlə başlayırıq. Siz seçsəniz, musiqi səslənəndə, əgər sizin aranızda kimsə bilsə, Pərvizdən qabaq düyməni sıxıb cavab verə bilər. Pərviz bəyin 40 xal olduğundan Pərvizlə başlayırıq. Buyur. 40-la başlayaq da, 90-cı illərin musiqiləri. 90-cı illərin musiqiləri 40. Başlayaq, səslənsin. Na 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 na. A. Da ra ra da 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 ra. Başqa sözləri var. La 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 başı da la qutarır. La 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 la. Ürəyimin içində. Aha, nə var? Nə problem var? Gizli sevgi başladı. Ha, nə gözəl. Günlərim bir gün. Bəli, düzdür. Pərviz 80 xal qazandı. 40 xal da gəldi 40-ın üstünə. 80 xal. İnşallah 80 illik yubileybə mənə dəvət eləyərsən. Davam edirik. Hansı xana? 30. 90-cı illərin musiqiləri, hə? Bəli, bəli. Qalırıq 90-cı illərin musiqilərində. 90-cı illərin musiqiləri 30. Səslənsin musiqimiz. Dözər mi bunlara? Düzdür! Bəli! Bəli! İslam oradan dözə bilmədi. Nurane xanım 40 xal qazandı. Bernardo, 20 xallar qalmışsan keçirsən Nurane xanım. Hər şey verir sağ. Nurane xanım indi seçir. Hansı xana? 90-cı illərin musiqisi 20. Aha. Olsun. Buradakılar 90 uşaqlardır, ona görə yəni. 2001. Dekabr. Pərviz 90 deyil, Pərviz 80-dir. Mən 86-yam. 86-san. Yəni, böyüyəndə 90-lı dillərim. Hə, 80-də doğulur. 90-da doğulanlar 2000-in mahnılarına qulaq asırlar. Mən onda 4 yaşı vardı 90-lı. Bəli, bir dənə Bernardo 77-dəndir. 77-dən əvvəli. 2001 dekabr. Vurğu da yoxdur, hər şey yerində. Bəli, davam edirik, Nurane xanım. Buyurun. 90-cı illəri musiqiləri 20. Bəli. Aha.
Geceler geceler. Süper. Bezemiş geceler. Vali vali vali. Düzdü. 40 kal Bernardo. Nurane Hanım'da neyini gelirler hele ki? 40 kal Nurane Hanım'da. Bernardo'da 40 kal. Perviz 80 kal. Bəli, devam edirik. Bernardo buyur. Aha. Bernardo indi desə Rübaba Muradova ölərəm gülməkdən. Rus musiqiləri. Rus musiqiləri 30. Niyə? Amma bilmirəm də yana. Rus musiqiləri. Bəli. Axırda sındıracağım ayı bu. Buyur. Пошлю его на небо за звездочкой, конечно, все будет. Лолита. Сюзде, Лолита. Сюзде. 70 кал Бернардо, да. Бәлі, давам елерик. Бернардо. Нөбәті қананы сетсін. Hansı? Rus 40. Rus 40? Bəli. Ya. Səslənsin musiqimiz. Hayda. Я знаю, как это проходит. Hayda. Серега. Серега деса. Aha. Я знаю, как это проходит. Ama o da öyleydi aslında. Ganza rap neyse bir şey. Ganza. Серега. Серега. Düzü. Vay, la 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 vay. Biraz başka durak da burası. Bernardo 110 xal kazandı. Vay vay vay. Bernardo oyun çıxardı. Necə xal, durdu birdən gəldi keçdi. Bu oyun amansız amma. Bəli. 110 xal Bernardo'da. 110. Aha. Pərvizdə 80, Nurane xanımda 40 xal. Nurane xanım. Rus 20 ilə davam edək. Rus 20? Rus 20 ilə davam edək. La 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 diye diye la pasır sam keçirdən. Hə. Mən bilirəm. Hətta nə? Başladı məsələn. Mən prosti. Ay Pərviz, onsuz da sənsiz bu musiqi səslənirdi, belə qulaq asırdıq da. Yəni pasır keçirdi rahat. La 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 la. Bəli, bəli. Düz tapdı, düz tapdı. Nə idi düz tapdı? La la la-nı. Prosti. Sağ ollaşırsan gedirsən. La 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 la. Aha. Bir dənə sözdür sən. Prostitsa. Düzdür. Yüzdür, amir. Düzdür, bəli. Bizdə qalan, bizdə qalan. Prosti belə lirik çalışırız, başa düşmək olmur. Bəli, hörmətli vətəndaşlar, Pərviz 100 xal qazandı. Davam edirik, Pərviz. Hansı xana? Rusu bağlı. Rübaba Muradova 40. Rübaba Muradova 40. Bizim mən gözləyirdim o xananı Bernardo seçsin, amma sən düşdün. Ayda. Ayda. Buyur, buyur. Nə üçün səni bəs unuda bilmirəm. Düzdür. 140 xal. Pərviz 140 xal qazandı. Biraz aktiv olun o bir iştirakçılar. Ya biz oradan centilmeni ya. Yani Nurane Hanım biraz aktiv olun, hərəkətli olun. Yaxşı. Buyur Pərviz. 40, 30, Rubaba Muradov. Rubaba Muradov 30, bəli, səslənsin. Yarın bir gedər oldu. Can deyib, can eşi. Düzdür! Bravo! 70 xal qazandı Nurane xanım. Əla, maşallah. Yaxşı gedir. Bernardo 110 xal. Mən gedmişəm. Bernardo 110 xal. Gedmişəm. 140 xal Pərviz. 70 xal Nurane xanım. Nurane xanım. Nəhayət ki. Yenə də tapmalı olacaqsınız. 90-cı illərin musiqiləri 10. 90-cı illər 10. Səslənsin. Sev ürəyin doyunca. Sev, qoxma, sev, qoxma. Düzdür. 80 xal qazandı Nurane xanım. Çox gözəl. Sev, qoxma, sev, doyunca. Nurane xanım, növbətini də tapsaq.
Ama ben böyle bakıram, üçünüzden de bir qəşən bir grup alınar ha. Lütfen. Niye de yok? Niye de yok? Embrasister grubu. Karıştırdık birbirine. Ben de bir tane bu yapıştıram olan Namik kardeş. Ay kardeş, ben sizi yıldım bir adam elədim, çıxartdım sizi sahneye, mənə indi bəyənmirsiniz. Hə, devam edin, görək ne inir. Getdi. Buyur. Rus musiqiləri 10. Rus musiqiləri 10. Zeləji, ştonibud, pozvani. Nəsə, babus? Deyən nəsə elədən, bir şey üstdən. İfa eləyən Alla Pugaçovanın böyük qızıdır. Kristina Arbakayt. Kristina. Düzdür! Düzdür! Bəli, 90 xal qazandır Nurhanə xanım. Davam edirik, davam edirik. Buyurun, hansı xana? Rübabə Muradova 10. Rübabə Muradova 10. Musan məni, gecələr yuxusuz qoymusan məni. 150 xal! Bu turda xalsız qoymusan bizi. Bəli, seçim eləsin Pərviz bəy, buyurun. Gəlin Avroviziya 40 marağa baxaq da. Gəlin, gəlin uşaqlar. Adı neydi onun ya? O niye bırakmış lan? Sakallı da. Araş. Yok. Biraz da araştırsaydın bilerdin ki araş değil. Yaxşı araştırmamışsın. Sakallı bir dakika. Ben beni. Ben burada özümü öldürürüm. Beliriyim. Beliriyim. Aynen adı neydi? Diyebilirim. Diyebilirim. Biz tapmışız. Yoxsa... Xeyr, artıq düyməni basmamışsınız. Ha, kim basmışdı düyməni? Nurhanə xanım düyməni basmışdı deyə. Hə, Nurhanə xanım. Buyurun. Bir mahnılıq. Sağollaşırıq sizlə. Bir addım geriyə. Mən də çıxıram oyundan. Mən də çıxıram. Sakallı yox. Qarşın adı nəydi? Kançita. Kançita. Ayda. Qaytara bilməri. Bəli, bunu ifa eləyib. Bəli. Kançita. Düzdür, Bernardo. Ama Kançita deyə bilmiş. Yəni, o boyda göstərəndən sonra durub araş deməyir. Seçim eləyir, Pərviz. Araş, bəli. Bu vəziyyət harınasa mənə tanış gəlir. Bu sizə yadıma saladın. Yaxşı. Buyur. Yaxşı, yığışdırın söhbəti. Pərviz, buyur. Rubabə Muradovanı xanım üçün saxlayıram. Ona görə də 30 Avroviziya mahnıları. Sağ ol, Pərviz. Telimə bağlan belə olar da. Xanım üçün saxlayıram. Aha, bəlkə xalımdan da verəsən xalıma bir 20-30. Xalımdan ha, götürün, götürün. Avroviziya mahnıları dediniz? Bəli, bəli, 30. Avroviziya mahnıları 30. Nəcə tapa bilmirsiniz? Bax, bu Pərviz, əsil toy mahnısıdır. Doğrudan duyur. Əsil toy mahnısıdır. Yevravişimdə net toxuyurdu bunu. Adı da toy dələ. Oyuncaq deməkdir də toy deyəsən. Hə, oyuncaq deməkdir ingilisinin də toy. Bunun qədərində toy mahnısıdır. Əh, bilmədim. Bəli, Nurhanə xanım, yaxınlaşın. Artıq... Yekunlaşırıq. Turumuz yekunlaşır. Sonuncu xananı seçirik. Başlayırıq Bernardona. Jose Bernardona. Sağ dəqrəb istiqamətlər götürürük. Rus bölməsi qutarıb. Bəli. Onda davam eləyə... Avroviziya mahnıları 20. Avroviziya 20. Aha. Mən 100 dollar eləyib çıxıram. 100 dollar.
Araş. Bilmirsən? Suallar sertleşmiş değil mi ayakları? Azeyla Araş. Eğer ikrazı verirsen sen koy desin. Konuşma. Konuşma. Allah kakotu. Buyurun Nurhane Hanım. Araş Aysi. Bəli, bəli. Always on my mind. Bravo! Always on. Suallar dəyişik. Çok sağ olun. Yo, ne demek? Bəli, hələ ki, hallar 110 Bernardo, 110 Nurhane Hanım, 150 Pərviz bəy. Təbrik edirəm Nurhane Hanım. Çox sağ olun. Növbəti xananı seçək. Həlledici məqamdır. Muradova 20. Rubaba Muradova 20. Çox gözəl səslənsə musiqi. Bilirəm. Buradan heç kimə salam göndərmək istəmirsiniz? Salam olsun. Salam olsun. Dəqiq olsun. Kimə? Bunlar açanda. Qaçanda. Nəyisə açanda. Qaçanda. Qaçanda. Uçanda. Heydər baba. İldırımlar çaxanda, göy üzündən şeylər çaxanda. Görək bunu rejissorumuz qeyd edir, yoxsa yox, nəzərə alır. Rejissorumuz gözəl insan, istedadlı şəxsiyyət, İlkin İmanov. Üzümü buradan sizə tuturam. Bu Nurhane xanımın xalını qeyd edək, nəzərə alaq, yoxsa necə? Qeyd edək, bəli. Bəs siz Bernardo'dan da yaxınsınız. Bernardo'dan ayaq veri, götür, qurban olun. Çok sağ olun. Siz üstünlə rahat çıxa biləcəksiniz Bernardo'dan. Heç bir etirazım yoxdur. Etirazım yoxdur, etirazım yoxdur. Bəli, bəli. Rejissorumuz mənə deyir ki, siz əvvəldə özünüz qeyd edəmişsiniz. Təbrik edirik, düzdür. Köl dibindən doşanlar qaçanda. Bəli, Nurhane xanımın 130 xalı var. Təbrik edirik. Çox sağ olun. Bernardo bizdən inciməz. Rejissorumuz da mənim qulağıma deyir ki, sən verilişə başlayanda ilk qeyd elədin ki, qaranlıq mahnılara aydınlıq gətirəcək Bernardo sonda. Ona görə də çox sağ ol. İnciməyəm mən, inciməyəm. Bernardo, sənə təşəkkür edirik. Ağlama, göz yaşlarımı sil. Və ikinci tura keçməmişdən öncə Pərviz Abdullayevin ifasında gözəl bir mahnı səslənsin. Küçələrdə oynayır gülək, məhəbbətlə döyünür burada hər ürək. Sevimli yurdum mənim, heyranam sənə, varlığın yaraşıqdır doğma vətənə. Hər səhər küçələrdə oynayır gülək, məhəbbətlə döyünür burada hər ürək. Sevimli yurdum mənim, heyranam sənə, varlığın yaraşıqdır. We'll be right back.
Beləliklə, ikinci turumuza keçid alırıq. Hazırsınız? Başlayaq. Bəli, bəli. İkinci turumuz başladı. Bəli, diqqətlə monitora baxaq. Kanalları görürsünüz. Kinolardan musiqilər, Sara Qədimova, bölgələrə aid mahnılar, güllərə aid musiqilər. Məsələn, kinolardan aid musiqilər seçirsiniz, barabanı çevirirsiniz. Əgər düşsə, məsələn, 4-ün, 5-in, 6-ın, 7-nin üstünə 7 notdan ibarət, məsələn, musiqi səslənəcək. Əgər orada görürsünüz, qırmızı xana var, onun üzərinə düşsə, keçid xanasıdır. Məsələn, Pərviz bəydən keçir Nurani xanıma. Nurani xanım başlayır seçməyə. Hazırsınızsa, başlayaq. Başlayaq. Dəvət edirəm sizi çarxın yanına, barabanın yanına. Buna başqa nə ad demək olar? Elə baraban, çarx. Aha. Siz də yaxınlaşın, Nurani xanım, siz də yaxınlaşın. İkiniz də yaxınlaşın barabanın yanına. Aha, dayanırıq. Birinci turdan yığdığınız xallar sıfırlanır. Heç bir xalınız yoxdur burada. Bəli. İkinci turda yenidən başlayırıq. Birinci turda ən çox xalı Pərviz bəy topladığına görə Pərviz bəylə başlayırıq. Buyurun, hansısa xananı seçin. Üç xal kim toplasa, o da qalib gələcək. Gəlin, kinolardan musiqilər. Kinolardan musiqilər. Əla. Çox sağ olun, Pərviz bəy. Doğrudan da siz centilmensiniz. Yo, yerində deyən, yerində deyən. Ha, yerində deyən, bəli. Pərviz bəy, doğrudan da centilmensiniz. Nurani xanım, sizə keçid edirik. Siz seçim eləyirsiniz. Bölgələrə aid mahnılar. Bölgələrə aid mahnılar. Dənə qəşəng var gücümüzlə. Kömək eləyim mən xanıma. Fərqi yoxdur, bu yana da eləyə bilərsiniz. Hopa. Altı. Altı notdan ibarət musiqimiz səslənsin. Bölgələrə aid mahnılardırsa, bölgələrə aid. Aha, tanış gəlmədi. Bir yəndə zəhmət olmasa olar, təkrar. Tanış gəlmədi, yox. Bir də səsləndirmək olmaz. Yəni, bu bizim şəhərlərə aiddir də, eləmi mahnılar? Necə? Şəhərlərə aiddir də, yəni. Bölgələrimizə aiddir, bölgələrə aiddir. Fakt, məsələn, Gəncəyə aid, nə bilim, Sumqayıta aid. Məsələn, mən Türkiyədə olanda, orada eşidirdim o musiqiləri, hansı ki, onların öz mahnıları var idi ki, sana qırmızı çox yakışıyor. Bizdə də, amma o qırmızını başqa cür istifadə edirdilər. Qırmızı... Qəşək ipucuydu. Polnu tapmaq olar bunu. Doğrudan? Yox, yox, zarafat deyirəm. Doğrudan bildin? Yox, bilmədim. Qırmızı. Nay, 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 nay. Tapdın? Yox. Gözlüyüm də, gözlüyüm də, fikirləşək də. Vaxtımız var da. Qırmızı. Üç. İki. Quba. Bir. Qubanın ağ... Yox, qırmızı vran, gedir qırmızı, nə... Nəysə, tapa bilmədiniz. Şuşanın dağları idi, qırmızı koftalı, yaxşı.
Dara dara. Ha, ortasından başlayın. Hə, dedim ortalara kırmızı çok yaxşı. Bizə də kırmızı nə var mahnıda? Protif girirsiniz, ha, protif. Davam edirik. Pərviz bəy sizdən. Aha. Yox, xananı seçək sonra. Bəli. Tələsmə. Xananı seçək. Aha, bəli. Mən bayaqdan gözlədim ki, bizim xanım üçün güllərə aid bir mahallardan. Aha, nə gözəl. Beş. Beş notdan ibarət musiqimi səsləndirsin. Nay, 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 nay. Gənə, axırından olar bu dəfə də. Rahat gəz. Gəzə gəzə tapır özüsün. Nay, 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 nay. Universitetdə müəllimlər kimi. Əlin qoyub belə gedir. Vakin, vakin. Yadıma gəlir də patok dərsləri gedirdi müəllim elə. Vakin. İndi... Fərimizin parodiyası da yaxşıdır. Çox gəzmə, diğer yerində bir mahnının adı tap. Gəzə gəzə mənim də başım alladır. Yox, mən bilmədim. Bilmədi? Yalanım, uzatmıyor. Göstərsin, şoka düşək də. Ay, lalay, darar. Ha, qadanam, güllərə aif də. Bu başqa mağlı deyə bu. Bəli, Balan Ərgiz. Deyilə toy mağlıları da, ona yazın toy mağlıları. Balan Ərgiz, budur, gəldi, bahar fəsli, açılıbdır, Balan Ərgiz. Davam edirik, Nurayna xanım sizlə başlayırıq. Bölgələrə aid mahnılar. Bölgələrə aid mahnılar. Altı. Altı notdan ibarət musiqimiz səslənsin. Uşaqlığın... Yox, yox, bölgələr aid. Heç tanış deyilən, Nurayna xanım. Yox. Bakılı balasıyam. Yox. Na, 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 na. Ponla oxumaq olar elə cürə. Əgər bilirsənsə, deyəm, səsləndirə bilərsən. Amma belə bir şey də var da, yəni, səhv olsa, yenidən... Mən bilmirəm, həqiqətən bilmirəm. Bir şey ipucu verə bilərəm ki, burdan ora bölgələr, hansısa bir bölgəmizdir də, o mahnı ora aiddir. Burdan ora saat yarımlıq yoldur. Heyran olmuşam, axı, qüvvət almışam. Amma birinci Nurayna xanım səsləndirdiyi də görəm. Bravo! Bir xal! Bir xal Nurayna xanım kazandı. Təbriklər, təbrik edirik. Belə şeylər dedin, sən ondan yaxşı şey edirsən. O da söv belə üfudurlar. İfa eləyə bilərsiniz? Nurayna xanım. Ve heysal muşam axı, heyran olmuşam axı, şamaxı, ayşam axı, şamaxı, ayşam axı. Bəli. İndi seçim edin, hansı xana? Yenə bölgələrə aid mahnılar. Saxla. Yetdi. Yetdi notdan ibarət bölgələrə aid musiqi səslənsin. Mən bilirəm. Aha, Nurayna xanım əgər desə ki, bilmirəm, onda sizə keçid edirik. Bilmirəm. Həyatımız aha. Aylaçın. Bəli, bir-bir. Sənə qurbanlaşım. Gözəl. Həqiqətən. Pərviz bəy, seçim eləyin. Bir-bir. Ancaq bölgələr yiyəcəklər. Bax, bax, bax. Gəlin Sara Qadimova. Maraqlı olsun. Yaxşı. Aha, Nurayna xanım. Yenə də centilmeni edir də bu pərimizdə. Halal olsun. Nurayna xanım, sizlə başlayırıq. Bölgələrə aid. Bölgələrə aid mahnılar. Aha. Saxla, saxla, yetidə, yetidə, yetidə. Yenədən, yenədən hərəkət. Düz ortada dayanıb, düz ortada dayanıb. Düz ortada dayanıb, yenə. Belə geçsə, ikimizi də qalib eləyəcəm.
Siz deyəsən çarxı yox, mənə fırladı bu. Sizə gəlsin. Aha, davam edirik. Bölgələrə aid mahnılar. 6 notdan. Nuranə xanım, siz tapırsınız. Orada nə yetişir də deyim sizə? Aha. Bu Bakı tərəfdə də var. Amma bu biri tərəfdə də var. Yəni biraz Aralda da var Bakıdan. Qəşəb pomidor olur orada. Dərmansız, dürmansız. Bir zamanlar futbol klubu da var idi orada. Onda çətin tapa. Doğrudan futbola baxmırsınız? Yox. Özdə oranın pomidorları bir ara Rusiyada gedirdi. Tovuz? Kürdəmirdən başqa hər yeri dedəcək. De Allah qar. Qazaq. İndi Pərviz durub gələcək bazaraki pomidor maraq alır. Kimdir bu canım? Mahnının adını deyin, mahnının adını deyin. Şəmkir sən yurdumun ilkinə. Düzdür! Day bilmirəm necə başa salım. Aha, buyurun. Bölgələrə aid mahnını qutardım. Pərviz. Ay Pərviz, belə getsə Nurani xanım udacaq, çıxacaq. Gözəldir, maraqlıdır əsas odur ki. 2-1, Nurani xanım öndədir. Bəli. Buyurun. Yenə də bölgələrə aid mahnılar. Qutardı. Aha, qutardı. Sara Qədimova. Sara xanım Qədimova. Bəli, buyurun. Çarxı hərəkətə gətirin. Yenədən çarxı hərəkətə gətirin. Nə bu, yetkidədir? Yox. Yox, yox. Düz burdan görürəm. Xəttin üstündə. Ay, sağ ol. Aha. 5. 5, 5, 5 notdan ibarət musiqimi səslənsin. Məncə 7 olmalıdır, 7-8 var. Dəyişin, 2 ilə kim tapa bilər məsələn, heç kim. Saat hələ 8-ə var, sən mahnını tap, darıxma. 7-8 olmalıdır. Bilmirsiniz? Yox. Mahnını da qulaq asaq, görə hansı mahnıdır. Bəli, bəli. Bəli, küsüb getdi. Amma siz küsməyin, oyunumuz hələ davam edir. Pərviz bəydən başlayırıq, xananı seçin. Hansı xana? Güllərə aid musiqilər. Güllərə aid musiqilər, bəli. Çarxı hərəkətə gətirək. Yorulmadınız? Yox. İndi evə gedəndə Nurani xanım sol qolunda muskul görəcək, Pərviz də sağ qolunda. Getdiyə bəyən tüksə. Darxı fırlatmaqdan əzələ yığmışsınız. 2. Haqqı dedim ki. 2 notdan ibarət. Musiqimiz səslənsin. Töksün leysan güllər. Səhv dedim. Mən şoka düşdüm. Dedim, bu 2 notdan necə o saat tapdı? Təxmini nə ola bilər? La, la, la. Güllərə aid mahnılardan birindən uyğun gələn. Güllərə aid. Bilmədim, bilə bilmərəm. Nəsə, bilindirən, deyəcə olmasam, onsa bilmirsən. Güllər haqqında nə mahnılar var? Ən populyar mahnılardan biri. Sarı güllər, ömrümə düşən kədər. Doğrudan? Siz bilirsiniz? Güllərə aid bir dənə mahnı bilirəm. Brilliant Dadaşovanın. Yox, çiçək, çiçək, ax çiçəyim. Ömrümə bəzək, ax çiçəyim. O da deyil. Xeyr. Rəşid Behbudov, Lalələr. Ona baxıq. 2 dənə nota. 2 notdan. Hansı mahnı? Bəli, Nurani xanım da tapa bilmədi. Ona görə yenidən Pərvizdən başlayırıq. Pərviz, buyur. Lalə, güllələ aid yenə də. Güllələ aid. Yenə də çarxı hərəkətə gətirək. 3. 3 notdan. Sən lazım döylü. Buyur, 3 notdan. 3 notdan ibarət. Yavaş yavaş artırır. 3 notdan güllə. Aha. Eyni notda. Bu belə gül ola. Belə gül. Belə gülü adamın əli gəlməsə səhər sulasın. Dayray dayray dayray. Pərviz zümzümə eləməyi xoş deyir deyəsən. Pərviz, oxuda bir hansı mahnı ola, hansı gül ola bilər? Güllər. Bəlkə gülüm gül, gülüm gül, gülüm hey. Orada böyrünə də bir dənə
vergül qoyardı, arada arada toylarda. Toylarda. Toylarda güllər. Adi güllə güllər. Ay sağ ol. Aha, bilmədim. Bilmədim, bilmədim. Musiqi səslənsin zəhmət olmasa, qulaq asaq. Çox təəssüf tapa bilmədiniz, amma davam edirik. Üzülməyə dəymə. Çünki doğrudan çətindir. İki notdan, üç notdan mahnı tapmaq çox çətin bir şeydir. Aha, Nuranə xanım, hansı xana? Bəlkə kino musiqilərini seçərsiniz. Mən məsləhət görərdim kino. Bəli, onu seçirəm. Musiqi? Bəli, kinolardan. Buyurun, seçdiniz. Çarxı hərəkətə gətirin. Aha. 5 notdan ibarət musiqimiz səslənsin. Nə yaxşı oldu görüşdüyə sizlə, Nuranə xanım. Çox çatındır, 5 notdan. Bir axşam taksidə... Başqa arzunuz, istəyiniz? Flora Kərimova. Görüşdük, nə çətin, ayrıldıq, yazsın. Haradasan, sevgilim? İlqan Muradım. Çox çətin mahnı deyə başa düşürəm. Homsun dedim. Əgər bilmirsinizsə, Pərviz bəy, siz bilirsiniz? Təkrar onda olar bir dənə. Böyle şey yoxdur. Qulaq asın. Düzgün musiqiyə qulaq asaq, zəhmət olmasa. Görək. Sana qalır ki, bir yazılmaz röya var. Yarımızda nələr olur ki, saymaq umur ilə. Bəxt üzü filmindən olan musiqi idi. Pərviz bəy, buyurun, xana. Hansı xana? Kinolardan musiqilər. Kinolardan musiqilər. Davam edək, çarxı hərəkətə gətirək. Nuranə xanım 2-1 öndədir. Mən şokdayam. Pərviz bəy, amma centilmen niyə eləyir? Yenə də centilmen niyə eləyir? Nuranə xanım, buyurun. Kinolardan musiqilər. Kinolardan musiqilər. Davam edək, çarxı hərəkətə gətirək. Nuranə xanım da deyəsən centilmenliyi eləmək istəyir, amma eləməyəcək 5 notdan ibarət musiqimiz səslənsin. Mən nə qədər, nə qədər düzdür! Təbrik edirəm Nuranə xanım. 3-1 Nuranə xanım. Qalib gəldi Pərviz bəyə, finala keçid alırsınız. Təbrik edirəm sizi. Çox sağ olun. Pərviz də ki, Doniyinəsin, hər dəqiqə centilmenliyə eləyir. Gah günlərə aid seçir, centilmenliyə eləyir. Yox, mahlıları hər yətən mənə bilmir. Keçid bölməsini seçir, centilmenliyə eləyir. Həqiqətən... Pərviz, yaxşı budur. Gözəl ifa. Mənim amniyyətlə. Biz də dinləyək səbə-səbə. Güzel sesini dayandı bundan zaman. Yanımda senin güzel gözlerin vuruldum inan. Belkim ben seni görmek isteyirim. Ah seninle değişir bütün hayatım. Sevgilim. Sesini dayandı inan zaman. Gönlümde senin güzel gözlerini vurdum inan. Her gün ben seni görmek isteyirim. Ah seninle değişir bütün hayatım. Sevgilim.
Mən hörmətli tamaşaçılar, Nuranə xanımla artıq finaldayıq. Nuranə xanım, təbrik edirəm sizi. Bura kimi gəldiniz. Halal olsun, yəni inanmırdım. Nuranə xanım canında nələr var imiş. Mən inanmırdım. Sən demə mahnıları bilirmiş, səsin çıxartmırmış. Hamısı mişmiş. Nuranə xanım, bəli. Finalımız, monitora baxın. Finalda 7 musiqi səslənəcək. Məsələn, birinci musiqi 7 saniyə, ikinci 6, üçüncü 5. Get-gedə saniyələr azalır. Siz mahnının sözlərini və yaxud da müəllifini bilsəniz, səsləndirə bilərsiniz. Bilməsəz pas deyib növbəti musiqiyə keçid alın. Sonra bilmədiyiniz musiqini yenidən qaydarıq, onu taparsınız. Aydın oldu, başlaya bilərik. Oldu, başlayaq. Aha, musiqilərimiz səslənsin. Pas olar, obursuna keçin. Köçək olar, olar, bəli. Mahsun Qırmızı Gül. Necə, necə? Mahsun Qırmızı Gül. Sevdiyim yollar... Düzdür, düzdür, bəli. Yolların sonu yok. Benim de dermanım yok. Sevdiyim... Bəli, üçüncü mahnıya keçid alaq. Üçüncü musiqimiz səslənsin. Yağış deyil göydən tökülən, məni sevənlərin gözyaşlarıdır. Tunzali Ağayeva. Dəqiq. Düzdür! Amma bir şey də var, əgər şübhələnirsinizsə, dəqiq cavab verə bilmirsinizsə, deməyin, yəni uca bilərsiniz, yanıla bilərsiniz. Ona görə, ondansa pas deyin, yenidən qayıdar vura. Yaxşı. Davam eləyək, dördüncü mahnımı səsləyək. Bilmədiyisə, pas deyib növbəti mahnıya keçək. Pas, keçək növbəti mahnıya. Aha, keçək, keçək növbəti mahnıya. Belə dərd olmaz, onsuz ürəyimdə, yaram, sağam, rəhim rəhimli. Düzdür, rəhim rəhimli qızlar. Onsuz ürəyimdə, belə dərd olmaz. Onsuz ürəyimdə, yaram sağalmaz. Bir yaxşılıq edin, dünya dağılmaz. Dərdini o qıza, siz deyin qızlar. Çox yaxşı gedirsiniz, Nuranə xanım. Əla. Nuranə xanım deyici, yanımda iki nəfəri yola salmışam, elə danışırsan. Növbəti musiqimiz səslənsin. Altıncı. Bir də təkrar olmaz, hə? Olar. Bir dəfə olar təkrar. Çünki tanış gəldi. Bir dəfə olar, finalda bir dəfə olar. Sevdin, beni yollar, uçururlar, bağlamam sevdi. Düzdür! Sevdin, beni yollar, uçururlar. Nuranə xanım, siz maşallah. Mən heç doğrudan da həqiqətən də inanmırdım, yəni bu qədər mahnı bilərsiniz, amma ən çətini gəlir indi, bir saniyə. Bunu da tapsanız, da sizə sözüm yox. Yedinci mahnı bir saniyə səslənəcək, bu mahnını da tapsanız, qaydırıq biz tapmadığınız o iki dənə pas dediyiniz mahnılara. Ən çətini gəlir, bir saniyə. Diqqətli olaq. Bir də olar. Day, Pərviz bəy bu qədər centilmenini elədim, mən eləməyim. Day, rejissordan xayiş eləyirəm, buradan tuturam rejissora üzümü, xayiş eləyirəm. Bir də səslənsin musiqi. Almalarınla. Almalarınla. Oxşuyur, o. Doğrudan oxşuyur, o. Almalarınla. Kim ifa eləyir? Ayaz, səhv eləmirəm. Qulaq asaq, görək o mahnıdır. Düzdür! Yəni, mən şoxdayam. Ən çətindir, necə tapa bilərsiniz? Bir saniyənin içində. Yəni, hər cür ola bilər də bu. Niyə almalarınla? O necə gəldi ağlımıza? Nə bilim, halal olsun. İndi o iki dənəyə tapmadığınız mahnıya qaydaq. Mahnını bilirəm kim ifa eləyir, amma sözlərini bilmirəm.
Doğrudan. O vaxtı səhv eləmirəmsə, Rast qrupu var idi, Sevda Ələkbərzadədə, nəsə bu mahnı işitmişəm. Sevda Ələkbərzadə ifa eləyib bu musiqi. Bəli, bəli. Mahnını. Mahnının adı? Gəlsin. Mahnının adı? Səni gözləyir, nəsə... Nəzər alaqda, düzdür! Sevda Ələkbərzadə, Şahzadə. Bəli, düzdür. Və... Ay Nuranə, tapmasaydım, mən özüm əsəbləşəcəkdim. Bir saniyəlik mahnını tapır, 7 saniyəliyi fikirləşir. Aha, indi 4 saniyəlik bir mahnımız qalıb. Ona da pas demişdiniz bayağı. Onu da tapsan, qalib olursan, təbrik edirəm səni. Nə gecələr, Murad oxur, nə gecələr, nəsə belə olmalıdır sözündə. Hansı Murad? Murad Arif. Elə bir gün Murad Bozu deyirsiniz, hə? Mahnı sözündə olmalıdır. Nə gecələr, xanımla oxuyur, bir dənə... Mahnını ifa eləyin, onu da nəzər ala bilərikdə. Nə gecələr, nəsə bu belə olmalıdır sözlərində. Mən xanımla oxuyurum. Xanımın adı Dilmun üçündədir. Duet oxuyur. Bəli, bəli, duetdir. Aha, Murad Arif oxuyur bu dueti. Muradla Dilarə səhv eləmirəmsə. Aha, aha. Nə gecələr, nəsə bu belə olmalıdır sözlər. Əsas odur ki, ifaçıların adını düz dediniz. Düz tapdım. Təbrik eləyirəm. Bəli, nəhayət ki, finalçımız Nuranə xanım. Təbrik eləyirəm sizi, qalib oldunuz. Nuranə xanım, təbrik eləyirəm sizi, buyurun mərkəzə. Uğurlarımız bol olsun, həmişə belə bəxtli şansımız üzrünüzə gülsün. Hörmətli başaçılar, bugün də Melomanın sonuna gəlib çatdıq. Həftə içi hər gün, eyni gündə, eyni saatda bizi izləməyi unutmayın. Hələlik!